Əməkdar artist Elza Seyidcahan oğlu Əkbər və gəlini Xəyalənin yeni fotolarını yayımlayıb. Müğənninin nəvəsi Akifin ad günü olduğunu bildirib. Atanın, ananın sevindir, onlara xidmət et. Bu xidmətin əvəzində minlərcə xeyir görərsən. Akif balamızın doğum günüdür. 2 yaşı tamam oldu. Şükür Allahımıza, atalı analı böyüyəsən. Atası kimi əskər getsin. Elza nənəm sənə heyran olsun. Akif əfəndi deyə Elza paylaşımına yazın. Qeyd edək ki, Elza Seyidcahan oğluyla bir neçə aydır ki, çüklüdür.